Pensiya ilə bağlı yeni qanun layihəsi hazırlanıb. Bu layihədə pensiyaçılarının maraqları nəzərə alınmaqla, heç bir istisna olmadan pensiyaçının əmək pensiyasının bir növündən başqa növə keçmə hüququnun təsdiq edilməsi nəzərdə tutulur. Bu barədə məlumat 2023-cü ilin may ayında verilmişdi. Belə ki, hazırda qüvvədə olan əmək pensiyələri haqqında Qanunun 34-cü maddəsinə əsasən pensiyasının yaşa görə pensiya növündən əlliyə görə pensiya növünə keçilməsi məhdudlaşdırılıb. Yəni yaşa görə pensiya alan şəxsin 50-yə görə də pensiya hüququ yarandığıda o yaşa görə pensiyadan imtina edib 50-yə görə pensiyaya çıxa bilməz. Yeni qanun layihəsində nəzərə tutulan dəyişiklik bu məhdudiyyət aradan qaldırmağa yönəldilib. Pensiyasının əmək pensiyasının bir növündən başqa növünə keçmə hüququnun təsbit edilməsi üçün son illər yeni qanun layihəsi hazırlanmışdı. Hazırda bu sahədə yenilik varmı? Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən referans nöqtəyə bildirildi ki, Əvvəlki dövrlərdə pensiyacının yaşa görə pensiya növündən hüququ yarandığı halda 50-yə görə pensiya növünə keçilməsində məhdudiyyət mövcud idi. Qanunvericiliyə əsasən əmək pensiyasının 3 növü var. Yaşa görə əmək pensiyası, 50-yə görə əmək pensiyası və ailə başçısını tərməyə görə əmək pensiyası. Əvvəlki dövrlərdə pensiyacının yaşa görə pensiya növündən hüququ yarandığı halda 50-yə görə pensiya növünə keçilməsində məhdudiyyət mövcud idi. Qanunvericiliyə edilmiş və 2022-ci ilin iyun ayında qüvvəyə minən dəyişikliyə görə pensiya alan şəxsin hüquq yarandığı halda 50-yə görə pensiya növünə keçilməsində artıq məhdudiyyət yoxdur. Yəni məsələn, yaşa görə pensiya alan şəxsin 50-yə görə də pensiya hüququ yarandığıqda o yaşa görə pensiyadan imtina edib 50-yə görə pensiyaya çıxa bilər. Bununla bağlı pensiyasının ərizəsinə ən geci 13 gün müddətində baxılmaqla onun digər pensiya növünə keçilməsi və həmin pensiyanın hesablanaraq təyin edilməsi təmin olunur deyə Nazilikdən bildirilib. Eksat Ekspert Natiq Cəfərlisi isə referans.az açıqlamasında bildirib ki, bu uzun müddətdir müzakirə olunan mövzu idi. Həm yaşa görə, həm staja görə, həm də əngəllə insan olduğuna görə bütün bu kateqoriyaya aid olan vətəndaşlarımız var idi. Yəni hər üç kateqoriyaya aid etmək mümkün olardı. Amma bu zaman seçim imkanları məhdud idi. Yəni buna daha çox dövlət orqanları qərar verirdi. İndi vətəndaşa hansı təqaüd növü sərfəli idirsə əgər məsəl üçün əngəllə insandırsa, əmək pensiyası daha az, amma əngəllili olduğuna görə daha çox təqaid ala bilirsə, bu zaman imkan yaradılacaq ki, o seçim etsin. Ekspertin sözlərinə görə bu o demək deyil ki, avtomatik olaraq bütün təqaidçilərin pensiyası artacaq və ya ciddi bir artıma səbəb olacaq. O qeyd edib ki, vətəndaşlara seçim imkanı yaransa da, bəzi problemlər hələ də var. Məsələn, Azərbaycanda minimum təqaid artan kimi təqaidin yığım hissəsi də avtomatik olaraq artır. Hazırda bu 40.320 e, manatdır və bu olduqca böyük rəqəmdir. Ona görə də bu məsələyə yenidən baxılmalıdır ki, minimum təqaüd artan kimi yığım hissəsi artmasın. Eyni zamanda insanların həm yığım vəsaiti ilə bağlı qərar vermə, seçim etmə hüququ da olmalıdır.